leşədi belə, pamad yoxşur ha. Pamad elə kəsidi. Pamada nə döz? Özündən söz çıxartma. Pamada ləkəsidir. Neyse bir ləkə imiş, paltarı yol maşında yuhub yaxıb yapışdırıb ora. Səhəri xalar. Elə bil ki, mən pamada ləkəsini başqa ləkədən seçə bilirəm də. Bu, ağ köynəkdə olsaydı, daha dəyik bilinərdi. Amma mən qarada da bilirəm. Seçə bilirəm də ağ qaradan. Bu, pamada ləkəsidir. Ayəsi, bəsdir sən Allah, özündən söz çıxartma. Səhəri xalar, bu, pamada ləkəsidir. Az natiqin elə şeylərə vaxtı var bəyəm. Bütün evin yükü onun çeynindədir. Yazın uşağını işləməkdən belə də eyilib. Belə gəzir. Sən də malala uşaqlar bu. Ömür boyu malalaya onları. Bugün sabah bildiyin cibindən bir dənə bomba tapsaq, deyəcəksən ki, kal heyvadır, dəymə. Az mənim uşaqlarımın cibindən bombanın üçün çıxırı. Terməni satdılar bəyəm. Mən oxşadmaq üçün dedim də. Nəsə deməliyəmə yoxsa yox. Bəsdi də, insi də. Az matil cavan uşaqdır bəyəm. Bu yaşında elə işlər görsün. Mənim onsa çoxdandan damarım sancıba. Nəsə gözüm su içmir ondan. Bilirəm, kimsə var qıraqda, ondan əminəm. O yaşıdır, bu yaşıdır. Elə onun elə o yaşıdır da. Estağfurullah. 40-ı keçib də, Sara xala. Bəs eşitməmsən, kişilər 40-dan sonra evlənirlər, həvəsiz adı düşürlər, ha? Esi, bəsdi sən Allah, özündən söz quraşdırma. Az Natiqin gün kimi evi, ailəsi, qızı. Natiq nə ilə işlər görsün, e? Esi, başım o qədər qarşıq olub ki. Ütüləmirəm, bu köynəyi ütüləmirəm mən. Uşağı deyirəm. Başım o qədər qarşıqdır ki, çoxdan da uşağı soruşmuram səndən. Necədir uşaq, dəstəri zadı necədir balamı? Sən söhbəti hərrədi fırradı, uşağın üstünə gətirmə. Mən Esmirə olmaram, Sara xalı. Əgər bu işin dalına düşməsəm, onu qurtdalamasam, açmasam, o qızı tapmasam, natiqi ona natiqə vurmasam, mən Esmirə olmaram. Yaxşı, nəyəsə, qayıdaram bu məsələyə. O ki, qaldı qıza, qız yaxşıdır, çox yaxşıdır, şükür Allaha. Dünən də danışdım, hamıza salın duası var idi. Nə yaxşı, nə yaxşı. Yaxşı. Ya tətilində gələcək? Gələcək. Niyə gəlmir ki? Gəlsin, gəlsin, şükür Allah. Mənə bax, bir iki şey lazım deyə mənə. Deyirəm, zəng eləsəm, onları gətirə İstanbuldan mənə üçün. Gətirər, niyə gətirmir ki? Atası eləyir, balası da eləyər. Heç nə olmaz. Deyirəm, sizdə də ürəyi var, ey. Qızı tək başına bıraxdınız Türkiyəyə. Düz deyirəm də. Tək başına niyə ki? Kamal müəllimin qızı ilə gedib də. Bir yerdə oxuyurlar, dərsə bir gedirlər, kirayan pundula verir, bizə yük düşmüş. Hə də. Əlindən qalır ki, bu. Şəxsən mən gözümdən bir dəqiqə də qırağa qoymazdım. Nə arvadım, nə də qızımı, düzəlmiş həmişə. Gelmişəm, yoxlamışam, harada işləyir, necə işləyir. Bu insaba da kartı alırım mənə. Sən elə kartı əlindən al, sonra gəl burada belə-belə danış. Çayı hopdan sonra hop dinən yaxşı. Sən arvadından mənim onsu da gözüm su içmir, ha, hey asılsın. Ay, Esmira, sən də o dəqiqə diagnoz qoyma da. Bax, gör nə göstər. Bir yaşaya görə nə olur. Belə ki, gəlmimiz deyir, yola verməli sən də. Ay, bala, niyə hisslənirsən, e? Əlbəttə yola verəcəyik. Gəlinimizdir də girib bu evə deməli gəlinimizdir. Necə ki, o biri gəlinləri yola vermişik? Vermişik. Onu da eləncə ilə yola verəcəm. Narahat olun.